Silahlı Qüvvələr Günü münasibətilə Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazir müavinləri Fəxri Xiyabanı və Şəhidlər Xiyabanını ziyaret ediblər. Əvvəlcə ümumili lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri qoyulub. Ulu Öndərin xatirəsi hörmət və ehtiramla yad edilib. Sonra Müdafiə Nazirliyinin rəhbərliyi Şəhidlər Xiyabanını ziyaret edib. Vətənin suverenliyi və ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə həlak olan vətəndaşların xatirəsinə ucaldılan Əbədi Məşəl kompleksi önünə şəhid məzarlarının üzərinə gül dəstələri düzüblər.